Bəli, Çində yayılan koronavirus artıq Amerika Birləşmiş Ştatlarında da aşkarlanıb və bir müddət öncə Çindən gələn bir nəfərin bu virusa yoluxduğu bildirilir. Azərbaycanda isə bu virusa yoluxma halı qeydə alınmayıb, lakin bununla belə əlaqədar qurumlar gücləndirilmiş rejimə keçiblər. Buraxılış məntəqələrindən ölkəmizə daxil olan şəxslərə qarşı nəzarət tədbirləri gücləndirilib. Çində yeni yayılan təhlükəli koronavirusun Azərbaycana gəlmə ehtimalı azdır, amma ehtiyat tədbirləri görülməlidir. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavinə Afaq Əliyevə deyir ki, ilk növbədə şəxsi gigiyena qaydalarına ciddi əməl edilməlidir. Onun sözlərinə görə bu virus insandan insana ötürülür və 37 növündən 6-sı öldürücü təsirə malikdir. Virusdan qorunmağın yollarına gəlincə, əhalinin sıx olduğu yerlərdən biraz kənar olsunlar ki, hər hansı bir respirator virus infeksiyanı elə deyə yoluxmasınlar həmin infeksiyaya. Eyni zamanda xəstə ilə çalışsınlar, xəstələrlə bir o qədər yaxın təmas olmasınlar. Əgər xəstələnirlərsə, maskadan istifadə etsinlər, həkim təyinatı ilə müalicə alsınlar, yataq rejiminə riayət eləsinlər ki, ağırlaşma baş verməsin. Oradan qayıdanda da əlbət ki, onlar həkim müayinəsindən, yəni ki, həkim nəzarətində bir müddət qalmalıdır. Qlobal təhlükə yaradan yoluxucu xəstəliyin yayılması ilə əlaqədar gömrük orqanları da gücləndirilmiş iş rejimində çalışır. Bunun üçün buraxılış məntəqələrində Respublikaya daxil olan şəxslərə qarşı nəzarət gücləndirilib. Çinin Hubei əyalətinin Uxan şəhərində aşkarlanan koronavirusdan sonra Azərbaycan gömrük orqanlarında da artıq gücləndirilmiş iş rejimi tətbiq olunur. Belə ki, hal-hazırda olduğumuz hava limanının gömrük rejim zonasında sizin də gördüyünüz kimi xüsusi termovizor aparatları quraşdırılıb ki, bu aparatlar vasitəsilə Respublikaya daxil olan istənilən şəxs yoxlanılır və onlarda hər hansı bir hərarət, narahatlıq aşkarlandıqda bu aparatlar vasitəsilə xüsusi siqnallar verilir və dərhal həmin şəxslər xüsusi ayrılmış izolyator otaqlarına aparılır. Hava nəqliyyatında Baş Gömrük İdarəsinin 1-ci terminal postunun baş müfəttişi Rəhman Sadıqovun sözlərinə görə, sonrakı mərhələdə həmin şəxslər xəstəxanalara yönləndirilir. İzolyatordan xüsusi maşın vasitəsilə əgər yaşlı xəstədirsə, Respublika Ağciyər İnstitutuna gedir, əgər uşaqdırsa, əgər 7 yaşına çatmayıbsa, o 7 nömrəli infeksiyon xəstəxanaya gedir. Rəhman Sadıqov əlavə edir ki, bugünə kimi şübhəli şəxs aşkarlanmayıb. Respublikaya gələnlərin sağlamlıq vəziyyəti ilə bağlı elə təyyarə salonunda sorğu-sual aparılır. İstər Rusiyadan, istər İrandan, istər Gürcüstandan hər yerdə olanda bütün gömrük əməkdaşları bir yerdə təyyarədə ikən sorğu-sual olunur. Temperaturalı xəstə varsa, ilkin olaraq təyyarədən biz qarşılayırıq onları. Yəni, bundan da belə bütün tədbirlər vaxtında görülür, heç bir təhlükə hələ ki, aşkar olunmuyor. Yeri gəlmişkən, Azərbaycanla Çin arasında ticarət və turizm məqsədi ilə gediş-gəliş artıb. Hazırda Bakı-Pekin və Bakı-Urumçı reysləri də həyata keçirilir. Ötən il Respublikaya gələn Çinli turistlərin sayı isə 25 min nəfər olub ki, onlardan da 1130 nəfəri dekabr ayında Bakıya gəlib. Əhməd Məmmədov, Ramin İsmailov, Zümrüt Tayırqızı, ATV Xəbər.